Ölkədə satılan premium Avro 95 markalı benzinin qiyməti qalxıb. Bu artımın isə Tarif Şurası tərəfindən deyil, idxalı edən şirkətlər tərəfindən həyata keçirildiyi bildirilir. Əksər yanacaq doldurma məntəqələri artıq gecə saatlarından başlayaraq öz qiymət lövhələrində Premium Avro 95 markalı benzinin qiymətini 97 qəpik göstəriblər. Əvvəllər isə bu markalı benzin sürücülərə 93 qəpiyə satılırdı. Ölkəyə Premium Avro 95 markalı benzini idxal edən şirkətlərin açıqlamasına görə artıma səbəb dünya bazarında neftin qiymətinin dəyişilməsidir. Azərbaycan Respublikasının Tarif Şurası isə bu markalı benzinin qiymətinin dövlət tərəfindən tənzimlənmədiyini açıqlayıb. Tarif Şurasından bildirilib ki, Nazirlər Kabinetinin 2014-cü il 31 mart tarixli qərarına əsasən ölkəyə idxal olunan Avro 5 ekoloji normalarının tələblərinə uyğun olub. Ədədi 5 və daha yüksək avtomobil benzinləri qiymətləri dövlət tərəfindən tənzimlənən malların siyasına aid edilməyib. Bu Premium Avro 95 və Super Avro 98 benzininin daxili bazarda sərbəst qiymətlərlə satışına imkan verir. Ekspertlər isə Avro 95 markalı benzinin bahalaşmasını başqa səbəblərlə əlaqələndirirlər. İyun ayında bir çox Avropa neft ayırma zavodları təmirə dayandırıldı. Yəni buna deyirlər cari təmir. Və bu iki həftədən bir ay müddətinə qədər davam edir və bunun nəticəsində həmişə bazarda qiymətlər qalxır. Ekspertlər artımın digər benzin markalarının satış qiymətinə təsir etməyəcəyini bildirirlər. Sürücülər isə premium markalı benzinin qiymətinin artmasından bir o qədər də narahat deyil. Paytaxt apardığımız sorğudan məlum oldu ki, bu markalı benzindən az sayda sürücü istifadə edir. Mən 95-dən və 92-dən istifadə edirəm bu benzin. Amma mən elə onu qalxmağa mənə heç razinsiyası yoxdur. Mənim üçün 92 də əsas. 92 ilə sərf eləyir, onunla da geyirəm. 95 qalxır kimlər üçünsə qalxır, biz üçün yox. Nəyə istifadə eləməliyik? İstəyir, çoxdan vırıram o benzini, yəni yenə də almalıyam. Şəhərdə apardığımız çəkiliş zamanı seçdi bütün yanacaq doldurma məntəqələrinin qiymət lövhəsində premium markalı benzinin qiymətinin 97 qəpik yazılmadığına şahid olduq. Premium Avro 95 markalı benzinin 93 qəpiyə satıldığı yazılan qiymət lövhələrinə isə güvənməyin. Çünki bütün yanacaq doldurma məntəqələri ötən gecədən başlayaraq bu markalı benzinin 97 qəpiyə satışına start verib.